Dinləməliyik ki, onun gəlişinə zəmin hazırlayaq, zuhuruna şəraiti hazırlamış olaq. Bu hədisləri çox eşitmişsiniz ki, əfzəlül əmal, intizarul fərəc, onun zuhurunu gözləmək ən fəzilətli əməldir. Maraqlıdır ki, demirək, haldır, deyir, əməldir. Deməli, gözləmək deyildikdə nəyisə eləmək nəzərdə tutulur. Oturub gözləmək yox. İmam zamanın zuhurunu gözləmək ki, bu qədər savabdır, oturub gözləmək yox. Nəsə eləmək onun gəlişi üçün. Mən çox uzun uzadı danışmayacağım. Ən başlıca amil hansıdır? Bizdən gözləntisi nədir ağanın, Həzrət İmam zamanın ki, biz o işi görək, o gəlsin. Biz hansı halda olmalıyıq ki, İmam zaman zuhur eləsin? Ümumi deyirik həmişə. Minbərlərdən ümumi deyirik əsasən. Deyirik ki, biz islah olsaq, o gələr. Yaxud da biz yaxşı adam olsaq, o gələr. Amma bir hədis deyəcəm bugün, eşitmişsiniz bu hədisi yəqin ki, onun özündəndir, imam zamanın öz dilindəndir. Orada bizə deyir, biz nə qədər yaxşı olmalıyıq ki, o zuhur eləsin. Ümumi yaxşı olaq yox, nə qədər yaxşı olmalıyıq. Hansı həddə yaxşı olmalıyıq ki, bu kifayət eləsin ki, o zuhur eləsin. Öz dilindən eşitəcək bugün inşallah. Biz nə qədər yaxşı olmalıyıq ki, imam zaman zuhur eləsin. Hədisi deməmişdən qabaq istəyirəm, imam zamanın zuhurunun təzili üçün salavat deyək. Allahümme səllə Muhammed Ali Muhammed. Bu salavatı ona görə deyirik ki, salavatın nuraniyyəti var. Salavat qəlbə nur daxil eləyir. Qəlbi hazırlayır ki, o mətləb ki, indi mən deyəcəm, qəlbimizə təsir göstərsin. Çünki mühüm sözdür bu. Bu sözdən öncə əvvəl gərək öz qəlbimizi hazırlayaq bu söz üçün. Diqqətli olaq ki, bu qəlb bizim ürəyimizin ən incə yerlərinə təsir göstərsin. Bu söz imam zamanın öz sözüdür. Biz neynəməliyik ki, o zuhur eləsin? Deyir, mən nə vaxt gələcəm yəni? Dəqiq vaxt demir ki, amma vəziyyəti izah eləyir. Bunu deyim ki, imam zamandan az söz nəql olunub. Bilirsiniz, imam zamandan az söz qalıb bizə miras. İmam zaman rahat oturub danışa bilmir, bax ki, sözlər də qalsın bizə. Az hədis qalıb. Onlardan biri Şeyx Müfid rəhmətullahi aleyhə yazdığı məktubdur. İmam zamanın Şeyx Müfidə yazdığı məktub. Müfid böyük alimlərdən biridir. Böyük, bizim məktəbimizin parlaq simalarından biridir. İmam zamandan ona məktub yazılıb, əvvəlində belə buyurur. Buyurur ki, Müfid, Şeyx Müfid, dünən gecə sənin münacatına şahid olduq. Sənin Allaha ibadət etməyin şahid oldum, gördüm. Ona görə mən səni seçdim. Sənin ibadətin elə idi ki, elə ibadət edirsən ki, sənin ibadətin səni bizə bəyəndirdi. Səni seçdik hamının içindən. Nə üçün seçdim? Səni seçdim ki, hərdən sənlə dərdləşim. Öz xüsusi sirlərimi, dərdlərimi sənə deyim. Xoş halına bir insanım, bu adam kimdir? Ki, imam zaman deyir, dünən gecə ibadət elədin. O ibadət səni bizə xüsusi sevdirdi. Bu nəhayət həddidir. Sən bir yerə gəldin, çatdın ki, artıq məhrəm olmuşsan bizə. Bizim sirlərimizin məhrəmisən. İndən sonra mən səni seçdim ki, dərdlərimi sənə deyim. Sənlə dərdləşim. Sözlərimi sənə deyim. Təsəvvür eləyin, Şeyx Müfid necə bir insandır. Dərhal sual verim ki, biz də belə ola bilərik. Kim desə yox, ola bilmərəm, Allaha iman gətirməyib. Kim desə yox, mən belə ola bilmərəm, Allaha iman gətirməyib. Əlbəttə ki, ola bilərik. İmam zaman əleyhissalamın, məsumların, imamların qəlbi çox genişdir. Yüz minlərlə dostun məhəbbəti yerləşər ürəyinə. Biz balacadır qəlbimiz, 2-3 dənə məhəbbətimiz var, özümüz, ailəmiz, 2 dənə dostumuz. Bunları sevə bilirik. Dardır, yer yoxdur başqasına. Qəlbimiz çox kiçikdir, yerləşdirə bilmirik. Amma böyüklərin qəlbi bəşəriyyəti ağuşuna alacaq qədər böyüdür. Bütün insanlığı sevəcək qədər böyüdür. Musa aleyhissalam deyir, Rabbi şirəhli sədri, indi ki mən peyğəmbər oldum, qəlbimi genişləndir.
geniş qəlb lazımdır. Gəl insanların hamısının məhəbbəti sıxsın bu ürəyə. Peyğəmbərimizə nə buyurur? Ələm nəşrəh ləkə sədrək? Sənin qəlbini genişləndirmədiyimi? Ki sən insanları sevə biləsən. Hamını sıxışdıra biləsən ürəyvə. Bütün günahkarlara istiğfar edirdi Peyğəmbər. Bilirsiniz niyə? Elə bil ki, balalarını dua edir. Bütün günahkarların halına yanırdı. Qəlb nə qədər genişdir ki, hamısına yer tapır. Buyurur ki, müfid, biz səni dostluğa seçdik. Səndən dərdləşmək üçün səni seçdik. Və ardınca buyurur ki, bir cümlə deyir. Bir cümləni tərcümə edəcəm sizə. Zuhur nə vaxt gerçəkləşəcək, mən nə vaxt gələcəm. Neynə məlidirlər ki, mən gəlim. Hədisi oxuyuram. Ləv ənnə əşyağına vəffəqəhumullah litaəti alə içtimai minəl qulub fil vəfai bil əhd əleyna ləmma təəxxərə ənhumul yumn biliqaina və lətəəccələt ləhumus səqadə limuşahidətina. Buyurur, əgər bizim tərəfdarlarımız, bizi sevənlər, bizim tərəfdarlarımız bir iş görsələr, bir iş görsələr, zuhur təxirə düşməyəcək. Zuhur bizi görmək xoşbəxtliyi, bizlə görüşmək xoşbəxtliyi sürətlə onlara tərəf gələcək, onlara nəsib olacaq. Əgər müfid, Şeyx Müfidə deyir, əgər bizim tərəfdarlarımız bu işi görsələr, müjdə ver, mən gəlirəm. Qapının ağzındayam, hazıram. Ayaq səslərimi eşitsinlər. Nədir o bir iş? Onu deməmişdən qabaq bir dənə də şey var, onu deyim. Məsələn, biz necə deyirik? Deyirik, Həzrəti Peyğəmbərin adını çəkəndən sonra deyir Salavatullah, məsələn. Həzrəti Əlinin adını çəkəndə deyir Əleyhissalam. Həzrəti Fatimə, Salamullah Əleyha. Salam göndərir. O da öz tərəfdarlarının adını çəkir, özünə məxsus bir əleyhissalam deyir. Deyir, ləv ənnə əşyağına vəffəqəhumullah litaəti. Əgər bizim tərəfdarlarımız Allah onları öz itayətində müvəffəq eləsin. Onun bizə əleyhissalamıdır. Vəffəqəhumullah. Və sən deyirik ki, Rəhmətullah əleyh, deyir, əgər bizim tərəfdarlarımız dərhal o qədər sevir ki bizi, adımızı çəkən kimi dərhal deyir, Allah onları dua ilə yad edir bizi, itayətinə müvəffəq eləsin. Neyi nəsələr bunlar mən zuhur edəcəm? Alə içtimaim minəl qulub fil vəfai bil əhdi aleyna. Bir iş görsələr mən gələcəm, bir iş. Onların qəlbi birləşsə, bir-biri ilə bir olsa. Bizim əhdimizə vəfa eləmək üçün birləşsələr, qəlbləri bir olsa, vəhdətdə olsalar, qəlbən qardaş olsalar, bir-birini sevsələr, onda mən gəlirəm. Bir gündə gecikmərəm, bir gündə. Məni gecikdirən, ləngidən bu ixtilaflardır ki, bunların arasında var, müsəlmanların arasında var. Məzhəb ixtilafları bir... Məzhəb daxili ixtilaflar bir, insanların bir-birinə qarşı qəlbində olan həsəddən, təkəbbürdən yaranan bir-birini bəyənməməklər, bunlar hamısı, bilirsiniz nə böyük cinayətdir, İmam Zamanın zuhurunu gecikdirir. Bəşəriyyətə xəyanətdir bu ixtilaflar. Bəşəriyyətə xəyanətdir. İmam Sadiq əleyhissalama gəlib dedilər ki, niyə sakit oturmuşsan? Dedi, neyinim? Dedi, axı sənin haqqın, sənə zülm elirlər. Dedi ki, sizin vəziyyətiniz necədir bizim tərəfdarlarımızın? Ona irad tutanlara deyir. Necədir vəziyyətiniz? Bir-birinizlə münasibətiniz necədir? Biz bir-birimizə çox mehribanıq. Deyir, nə həddə mehribansız? Deyir, çox mehriban. Sizin vilayətiniz bizi birləşdirib. O həddə mehribansız ki, əl özü rahat bir-birinizin cibinə salıb, ondan icazəsiz aparıb onun pulunu özünüz üçün xərcləyə bilirsiniz. Deyir, yox, elə şey olar. Deyir, gedin onda, el olanda gələrsiniz. Mənası bu deyilir ki, kimisə pulunu götürüb icazəsiz gedib xərcləyəsiz. Yəni, o qədər arxayınam ki, mənim sənim yoxdur bundan mənim. O qədər arxayınam ki, buna rahat deyil. Mənim malım sənin malın yoxdur, belə bir anlayış yoxdur. Ondan sonra İmam Sadiq buyurdu ki, 12-ci imamın zuhurundan əvvəl bizim tərəfdarlarımız belə olacaq.
Belə olacaq ki, onun zuhuru gerçəkləşəcək. İnsanlar bir-birinə dözə bilsələr, bir-birinin nöqsanlarını unutsalar, güzəşt eləyə bilsələr, qardaş olsalar, deyir, mən tez gələrəm, mən gecikmərəm. Onun eybini öz eybin biləsən. Belə bir şey var. Bax, bir möminin eybindən xəbərin var, günahından, eybin görürsən, səhv işini görürsən. Adam oturar öz eyblərini açar, danışar, deyər ki, mən xəssis adamam, mən filan adamam. Oturur öz-özündən danışar, cəmatın içində ləzzətlə danışmaz. Nə vaxta qədər gördüyün hər möminin eybini öz eybin kimi görmədin, olmayacaq, alınmayacaq. Öz eybini necə örtbastır eləyirsən, ağıllı adam eybini açıb danışmaz ki cəmatı. Otursun özünün eyblərini, səhvlərini, nöqsanlarını, mənfi xüsusiyyətlərini. Bir məni dostlar arasında dərdləşmək olar, deyə məndə belə bir zəifliyi var. Bir də var ya, o insan ilə hər bir pisliyini açsın, qoysun ortaya. Bu yaxşı iş deyil. Və özün pisliyinə necə yanaşsan? Bir dəqiqə belə bu zehniyyətə, birinci mövzumuz zehniyyətdir. Malik olaq da qardaşımızın səhvini eyni ilə özümüzünki kimi görür. Söz düşəndə ki, onun nöqsanına tərəf gedəcək, tez sözü dəyişək. Tez sözü dəyişək ki, necə özümüzə tərəf gələndə sözü dəyişirik, bu tərz təfəkkürdə olaq. Bu tərz təfəkkürdə olaq. Hədisdə var, mömin başqa möminin eybini, nöqsanını öz boynuna alar. Məsələn, keçmişdə demişəm, 10 nəfəri bir yerdə iş görürük, Allahın dininə xidmət edirik. Məsələn, qərar veririk bir işi görək, birinin səhv ucbatından nəticə alınmır. Hədis buyurur ki, mömin belə olar, deyər, məndə oldu səhv, mən. Onun səhvini öz ayağına yazar. Biz nə deyirik? Deyirik, sən elədin. O deyir, sən elədin, dava düşür. Onun səhvini öz boynuna götürər. Vəhdət üçün tutum olmalıdır ürəkdə. Xətaları tez bağışlayasın. Diyanıb, dirənib, diyanmayasan. İki dənə namaz qılandı, günlə, aynla bir-birinə ya salam vermir, ya güclə salam verir. Ürəklər kinlə doludur. Baxırsan, ciddi səbəb də yoxdur ortada. Bir cür baxışlarla baxırlar. Adam məhəttəl qalır ki, nə olub axı, nəyə görə bu belədir? Nəyə görə bu ixtilaflar nə üçündür? Bizim dinimiz belə bir dindir. Deyir, axşam birini günah eləyəndə görsün, sabah səhər görəndə, deyilən ki, tövbə eləyib bugün. Amma biz yox, biz deyirik, yəqin ki, eləmədiyini ayağına yazırıq. Bu yəqin ki, filan işi görüb. Hə, mən bilirəm filan şeydir. Olmayan şeyler onun ayağına yazırıq. Bu deyir, olan şeyi görsün, deyilən ki, o dünən idi, bugün tövbə eləyib, təmizdir. Eləmir. Əminəm ki, tövbə eləyib. Bunu bütün bunları nə üçün eləyək? Eləyək ki, imam zamanı o zindandan xilas eləyək. Nə qədər çəkəcək, nə qədər əziyyət çəkəcək. Bir alim belə bir misal çəkirdi. Deyirdi, o şüşələr var, bir tərəfdən baxırsan, içərini görmürsən, içərdəki səni görür. Deyir, təsəvvür eləyin, bir atadır, şüşənin arxasında balasını görür küsədə. Balasını döyürlər, işgəncə verirlər, o da ata-ata qışqırır. Bu onu görür, uşaq atasını görmür. Ata nə vəziyyətdə baxar, o şüşədən çıxa bilməsə, yardım eləyə bilməsə. Nə vəziyyətdə olar? Eyni ilə deyir, əgər bir insan imamdır, ümmətin imamıdırsa, imam bax bu deməkdir, imam bu deməkdir.